Vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Bu günü mən sizə Xəzər rayonu Buzovna qəsəbəsində Ayda Parka, Nihat Marketə yaxın 3 sotun içərisində 3 otaqlı yaşayışlı həyət evimizi sizə təqdim edirəm. Həyətində belə sanitar qovşağı yerləşir. Həyətində bir setkası var. Cam balkon kimi düzəldiblər. Qışda da rahatlıqla burada əyləşmək mümkündür. Mətbəx mebeli yığılıb hazır vəziyyətdə. Həyətində şəlaləsi, sanitar qovşağı, ondan sonra quyu suyu var. Belə dövlət suyu var. Arxa hissəsinə keçid mümkündür. Qəşəng səliqəli evdir. Demək, burada da manqalnisi, əl üz yumaq üçün yeri və keçək evin içərisini də tam sizə göstərim. Qiyməti 140 mindir. 140 minə qəşəng səliqəli 3 otaq. Sağda sanitar qovşağı yerləşir. Mətbəxdir. Mətbəx göstərir. Mətbəx mebeli qalır satış zamanı. Bir dənə belə qonaq otağıdır, maşallah. Qəşəng remont olunub da. Bəzi əşyalar qalmaq şərti ilə satılır. Hər bir şəraiti var. Təcili satılır. Bir dənə belə yataq otağıdır. Keçək evin ikinci yataq otağına. Təcili satılır, qiymət 140 min. Sənəd icra sərəncamı.